Salam dəyərli dostlar. 5-ci sinif Azərbaycan dili dərsliyindən təcili qan lazımdır mətninin izahına baxacağıq bu gün. Əgər bu tip izahlarımızın ardının gəlməyini istəyirsinizsə və belə deyim izahlarımızı bəyənirsinizsə kanalımıza abunə olmağı, videomuzu bəyənməyi və paylaşmağı unutmayın. Yəqin ki, mətni oxumusuz, oxumusuzsa keçək suallarımızın izahına. Birinci sualda bizdən nə istəyir? Mustafa və Səlim obrazlarına münasibətinizi bildirin. Hansının xarakteri sizdə daha çox rəğbət doğurur? Yəni, bu hissəyə əsasən biz iki obraza əsasən öz münasibətinizi bildirməliyik. Biz mətnin ilk hissəsində, yəni bu hissədə Mustafanı necə tanıyırıq? Mustafanı çalışan, lider olmağı, yəni öndə olmağı sevən bir kimi, uduzmağı bacarmayan, əsəbi, sonra qrupla işləməyi bacaran, qrupu qalib etməyə çalışan, yəni qələbə uğrunda çalışan biri kimi tanıyırıq. Amma Səlimi necə tanıyırıq? Səlimi sakit biri kimi, daha sonra baş aşağı biri kimi, Mustafanın elə bir əksidir. Belə tanıyırıq. Və hansının xarakteri sizdə daha çox rəğbət doğurur? Əslində çalışqanlığına görə, daha sonra belə deyim, qələbəyə can atmağına görə, öndə olmağı sevdiyinə görə, uduzmalığı sevmədiyinə görə buna Mustafa yaza bilərik ki, yəni Mustafanın xarakteri bizdə rəğbət doğurur. Keçək ikinci çalışmaya. Sizcə televiziya ilə verilən xəbərin və Mustafanın düşüncələrinin mətnin məzmunu ilə nə əlaqəsi var? Baxın, demək televiziya ilə verilən xəbərin və Mustafanın düşüncələrinin mətnin məzmunu ilə əlaqəsinə baxaq. Televiziya ilə xəbər verilir, amma Mustafa sonda razı olmur da qan, özünün yəni gedib qan verməyə. Kim qan verir? Səlim gedib qan verir. Tanımadığı bir insan əslində, yəni bilmirdi ki, Mustafanın atasıdır. Tanımır, gedir qan verir. Əsərin sonu sizcə necə dəyişə bilər? Daha doğrusu əsərin deməyək də, Mustafa ilə Səlimin münasibətlərinin sonu necə dəyişə bilər? Mustafa bu vaxta qədər, yəni o televiziyadakı o xəbərə qədər Səlimə qarşı necə münasibəti var idi? Baxın, agresiv, anası ilə danışığına baxın. Səlim kimsə qapıda dayananda uduzaram da. Yəni görürsünüz, Səlimə qarşı bir agresiya var Mustafada. Amma Mustafa öyrənəndə ki, onun atasına qanı Səlim verib, artıq onlar arasındakı münasibət, yəni onlar arasındakı buzlar əriyəcək. Və Səlimlə əsərin sonluğunu biz belə təsəvvür edə bilərik ki, Səlimlə Mustafa arasında böyük bir dostluq münasibəti qurulacaq. Ona görə də, yəni məzmunu ilə nə əlaqəsi var deyəndə, təbii ki, əsərin məzmunun dəyişməyə qadir bir faktdır. Mustafa Səlimə nifrət edirmiş dərəcəsinə gəlib çatır. O qədər aqressiyalıdır ki, futbolda uduzluqlarına görə. Amma yəni Səlimin bu sakitliyi onda sanki elə bir qıcıq yaradır. Təbii onun atasına qan verməsi artıq Mustafanın fikrini dəyişəcək. Keçək üçüncü çalışmaya. Lüğətin köməyi ilə donor sözünün mənasını izah edin. Donor elə Səlimə görürsüz gedib qan verir. Bax, orada Səlim donor. Yəni, xəstələrə köçürülmək üçün qanını və ya hansısa orqanını verən adam. Tutaq ki, hansısa xəstəyə mən gedib qan verirəmsə, mən artıq oluram donor. Və ya başqa bir orqan, tutaq ki, ciyərdir, nə bilim, böyrəkdir. Bu tip orqanları verirəmsə, artıq donora çevrilirəm. Sonra pərəstiş, qibdə və paxıllıq sözləri arasında məna fərqini izah edin. Pərəstiş sözü nə deməkdir? Deyir, məsələn, hansısa bir aktyora, hansısa bir futbolçuya, hansısa bir müğənniyə, nə bilim, bir müəllimə pərəstiş edirəm. Yəni, pərəstiş etdiyiniz insan sizin məftun olduğunuz insandır. Yəni, həddindən artıq vurğunluq, məftunluq, heyran olmaq deməkdir. Pərəstiş sözünün mənası. Yəni, məna fərqi deyəndə yazacaqsınız pərəstiş, tre qoyacaqsınız, yazacaqsınız ki, məftunluq, heyran olmaq, həddindən artıq vurğunluq, məhəbbət bəsləmək. Bax, bu tip hisslərdir. Yəni, birinə pərəstiş edəndə siz ona həqiqətən də heyran olursunuz. Sonra, məftunluq sözünə baxaq. Məftunluq nə deməkdir? Daha doğrusu, məftun nə idi? Qibdə nə deməkdir? Qibdə, yəni başqasının üstünlüyünü, başqasının biz qalibiyyətini, müvəffəqiyyətini görürük, onu özümüzə də arzulayırıq. Yəni onun özümüzdə də olmasını istəyirik. Məsələn, görürük ki, yarışda o birinci yerə çıxıb. Biz də istəyirik ki, yarışa qatılaq, birinci yerə çıxaq. Görürük ki, məsələn, o çox imanlı, dininə bağlı olan insandır. Belə deyim də,
hər kəsin sevdiyi bir insandır, biz də istiriyon kimi olaq. Və ya görürük ki, məsələn, onun böyük evi var kimizdə, maşını var. Yəni, biz də istəyirik ki, bizim də evimiz olsun, maşınımız olsun. Görürsünüz, yəni, başqasının yaxşı cəhətini görüb, onu özünə arzulama qibdə adlanır. Paxıllıq nədir? Paxıllıq bunlara nisbətən mənfi anlayışdır paxıllıq. Paxıllıq başqasının yaxşı cəhətinə sevinməmə, pis olma, başqasının xoşbəxtliyini gözü götürməmə deməkdir. Yəni, biri sevinirsə, biri xoşbəxt olursa, biri qələbə qazanımsa, biri nə bilim, birinci yerə çıxıbsa, biri yaxşı geyinirsə, biri yaxşı yaşayırsa, ona paxıllıq edirsə, yəni onu gözün götürmür. Bu mənədə başqasının yaxşı yaşayışını gözü götürmür. Sonra 5-ci çalışmaya baxaq. Mustafa və Səlimin hərəkətlərini qiymətləndirməklə əsərin ideyasını müəyyən edin. Biz Mustafanı, yəni əsərin sonunda Mustafanı necə görürük? Artıq əsərin sonunda o qan verməkdən imtina eləyirik, o fikrindən daşınırıq. Orada artıq biz görürük ki, onunla bizə aydın olur ki, Mustafanın əslində əvvəldən elədikləri ilə birləşdirilində görürük ki, bu özünü düşünən insandır. Amma Səlim sonda elədiyi hərəkətlə, dostlarının içərisində Mustafaya cavab qaytarmamaqla, özünü sakit, məktəbdə özünü sakit aparmaqla əslində onu göstərirmiş ki, bizə, yəni sonda da gedib qan verməsini onu göstərir ki, özünü yox, daha çox ətrafındakı insanları düşünür. Yəni, Mustafa özünü düşünən insandır. Səlim isə ətrafındakıları düşünən insandır. Yaxşılıq etməyi sevən insandır Səlim. Hərəkətini belə qiymətləndirə bilərik. Əsərin ideyası da nədir? Məsələn, belə bir atalar sözümüz var. Yaxşılıq et at dəryaya, balıq bilməsə də xaliq bilər. Yəni, Səlim elə bir insan idi ki, yaxşılıq eləməyi can atan bir insan idi. Yəni, yaxşılıq etdiyi insan bunu bilməsə də, yəni, onun insanı bunu bilməsini istəməsə də, yenə də yəni, Allahın bunu gördüyünə inanan bir insan təsiri bağışlayır bizə. Daha sonra burada qruplarla iş var. Bu, əslində, sizin sinifdə yazacağınız bir işdir. Ona görə buna sadəcə istiqamət verib keçəcəm. Mətndə oxuduğunuz məlumatlardan istifadə edərək televiziya ilə verilən elanı mətnini elə dəyişin ki, daha təsirli olsun. Televiziyada təbii ki, orada donor lazım olduğunu, mənfi üçqan lazım olduğu bildirilir. Amma siz onu dəyişə bilərsiniz ki, məsələn, faciəvi bir, necə deyim, qəza baş verdi, neçə nəfər, məsələn, qəzada ağır yaralandı. Yaralananların içərisində, məsələn, necə deyim, onlara lazım olan donorları tapılsa da, bir nəfərə lazım olan donor tapılmadı. Həmin donorda, yəni, mənfi üç qanına malik olan insan idi, o qan tapılmalıdır. Ona görə də, yəni, bu xəbəri eşidirsinizsə, buna laqeyd yanaşmayın. Əgər siz bu qana sahibsizsə, belə bir şeylər yaza bilərsiniz. Yəni, belə deyim də, hadisəni daha da dəhşətli, hadisəni daha da təsirli edə bilərsiniz. Mustafa ilə Səlimin gələcək münasibətləri haqqında kiçik həcmli hekayə yazın. Yəni, bayaqları mən sizə dedim ki, artıq Mustafa ilə Səlim arasındakı münasibətlər çox güman ki, bundan sonra buzlar ərməyə başlayacaq, yumşalmağa başlayacaq o münasibətlər. Aqressiya sona yetəcək və onlar arasında möhkəm bir dostluq yaranacaq. Yəni, Mustafa ilə Səlimin dostluğuna dair bir qısa, belə deyim də, 5-6 cümlədən ibarət bir şey yaza bilərsiniz ki, Mustafa Səlimə elədiklərinə görə peşman oldu. Bir gün Səlim gilə gəldi və Səlimlə danışmaq istədiyini bildirdi. Belə bir şey yaza bilərsiniz. Səlimdən üzr istədi. Əslində, yəni, özünün uşaqlarının içərisində Səlimi alçatmamalı idi. Yəni, bunun səhv hərəkət olduğunu indi başa düşdüyünü dedi. Yəni, belə bir şeylər yaza bilərsiniz. Səlim obrazını baş qəhrəman kimi təqdim etməklə mətni yenidən yazın. Yazdığınız hekayədə hadisələr Səlimin dili ilə verilməli, onun düşüncələri əks olunmalıdır. Yəni, oxuduğumuz hekayədə biz görürük ki, uşaqlar futbol oynayır. Düzdür, deyə bilərsiniz ki, məsələn, Səlim deyir də, futbolda, məsələn, bu gün oynadığımız futbolda qapıda yaxşı durmadığım üçün komandamı yəni uduzmasında ən böyük pay məndə oldu və bu komandamızın rəhbəri Mustafanı çox əsəbləşdirdi. Geyimə otağında yəni uşaqların içərisində mənə əsəbləşdi. Hələ ət onun hissi soymamışdı. Məsələn, məni danışdırmadı. Gedəndə mənə sağ ol demədi. Bu tip, yəni uzada bilərsiniz. Sonra, məsələn, qəza hissəsində yaza bilərsiniz ki, televiziyada qəza xəbərini eşitdim. Kimliyinə maraqlamadan, yəni belə deyim də, qan verməyə getdim. Səlimin dilindən bunları yaza bilərsiniz.
Sonra dostlar gündə tanınar mövzusunda inşa yazın. Dostlar gündə tanınar mövzusunda özünüzü bir də başqa yaxın dostunuzu, yəni təbii ki, yaxın dostunuz var. Yaxınınız kimi bildiyiniz dostunuz var. İçinizin adınızı qeyd eləməklə bir inşa yaza bilərsiniz. Ki sizin hansı pis gününüzdə o dostunuz sizin yanınızda olubdur. Məsələn, indi siz 5-ci sinifdə oxuyursunuz da, məsələn, 2 almışdım. Digər sinif yoldaşlarım mənə gülürdü, amma Emil müəllim yanımdaydı. Sabahları bu 5-i düzəldi, daha doğrusu 2-ni düzəldi, 5 eləyə biləcəyim, nə bilim, haqqında mənə təskinliklər verirdi. Belə bir şeylər yaza bilərsiniz. Və ya, məsələn, anam xəstələnmişdi, çox pis olmuşdum. Məktəbdə Aygün mənə yaxınlaşdı. Həkimin, yəni anam haqqında dediklərini xatırlatdı ki, həkim dedi ki, anana sadəcə soyuq olubdu, yaxşı olacaq. Fikir vermə, istəsən mən də bugün sizə gələrəm, sənə kömək edərəm. Belə bir şeylər yaza bilərsiniz. Dostlar gündə tanrı. Yəni sizin, belə deyində, pis sandığınız o gündə sizin yanınızda olan insanlar. Şeiri oxuyun altına xətt çəkilmiş hansı sözdə Ç samiti İh səsi kimi tələffüz olunur. Bax, X dışdırıq deyirik biz buna. Bu, İh səsin verir. Belə də sizin üçün yazıram, İh səsin verir. Məsələn, deyirik, çörək yazılır çörək. Son görürsün, necə yumuşaq çıxır. Çiçək yazılır çiçək deyilir. Baxın, mayaqdır. Bu, K səsidir. K üst dışdırıqdır. Bu, artıq K səsidir. Çəkdim. Hə, bax, burada çəkdim sözündə çəkdim. X dışdırıqdır. Hansı sözdədir? Çəkdim sözündə. Fikrimdən, burada çığdı. Çəkilmədi, burada da çığdı. Yəni, hansı sözdə oldu? Çəkdim sözündə X dışdırıq oldu. Verilmiş sözləri Ç samitinin tələffüzünə görə qruplaşdırıb yazın. Kabab, baxın, bura yaza bilərsiniz Ç, bura yaza bilərsiniz K, bura da yaza bilərsiniz İ. Yəni, Ç-nın üstündə iştirik varsa, ikinci sırada olan, bu K-dır. Heç nə yoxdursa, bu Ç-dır. X-ın üstündə iştirik varsa, bu artıq İ-dir. Bunu 1, bunu 2, buna da 3 deyək, baxaq. Kabab Ç-dır, bura 1 yazacaq. Lələk Ç, lələk. Baxın, çı demin, lələk, lələk, bu ixdir. Bura 3 yazacaq. Kobra, 2 yazacaq, k-dır. Sakit, 1 yazacaq. Diktafon, 2 yazacaq. Şikar, 1 yazacaq. Səhsən, 3 yazacaq. Saksafon, 2 yazırıq bura. Çəki, 1 yazırıq. Dirək, bura ix yazırıq, 3. Kalkulyator, 2 yazırıq. Məhkəmə, 1 yazırıq. Kompüter, bura 2 yazırıq. Çəlik, ixdir bura 3 yazırıq. Möhkəm, 1 yazırıq. Körpü, 1 yazırıq. Yəni, 1-dəkilər çıxdı, 2-dəkilər qadı, 3-dəkilər də ixdir. Bunu düzəldib yaza bilərsiniz. Təcili qan lazımdır mətnində göy rəngdə verilmiş sözlərdə Ç hərfinin Y ilə əvəzlənməsinə diqqət yetirin. Baxaq görək harada verib onu. Hə, baxın, liderlik yazılıb, amma liderliyin, liderlik də söz, çıdır. Sait ilə başlanan şəkilçi gəldiyinə görə, y-yə çevrilibdir artıq. Yəni, liderlik sözünü sait ilə yaza bilərsiniz ki, liderlik sözünü sait ilə başlanan şəkilçi artırdığımıza görə, çı, y-yə çevrilib. Bir çox sözlərin sonunda ki samiti, y samitinin qarşılığı olan ih kimi səslənir. Çiçək, ürək, belə sözlərə saitlə başlanan şəkilçi artırdıqda Ç samiti Y samitinə keçir. Ürəyin, kəpənəyə. Deyə bilərsiniz ki, müəllim, mən nə bilim ki, sözün sonu ihdir. Baxın, sözün sonunun ih olmasını bilmək üçün tutaq ki, çiçək sözünün sonu necədir? Çiçək, tələffüsü belədir. Bunu hardan bilirəm? Necə yazılır? Çiçək, düzdür, Ç-la yazılır. Buna saitlə başlanan şəkilçi artırın. Necə olacaq o zaman? Olacaq çiçəyin. Sait ilə başlanan şəkilçi artıranda çiçəkin olmayacaq çiçəyin. Əgər sait ilə başlanan şəkilçi artıranda çı yıyə çevrilirsə, demək təklikdə o ih səsin verir. Məsələn, baxın, çörək yazıram. Çörək. İndi çörək sözünün sonundakı çıdır, ihdir, yoxsa qadır, çörəkdir. Haradan bilirəm? Sait ilə başlanan şəkilçi artıranda necə olur? Çörəyin olur. Yəni, çı yıyə çevrilir. Çı yığla nəvəz olunduğu üçün saitlə başlanan şəkilçi artırıb da. Ayrılıqda da çörək sözü olacaq tələffüzdə. Çörək bu formada. Aydın oldu mu? Bunu demək istəyir bizə. Baxaq. Növbəti çalışmaya.
Hansı sözdə saitlə başlanan şəkil çağırtırdıqda Q samiti Y samiti ilə əvəz olunur? Saitlə başlanan şəkil çağırtırın. İştirakçın, mühərrikin, kürkün, kötüyün. Baxın, kötüyün. Kötüçün demirik ki, kötüyün. Demək, D-dədir. Hansı sözləri saitlə başlanan şəkilçə əlavə etdikdə Q, Y əvəzlənməsi baş vermir? Artıraq, təbrikin, burada baş vermir. Təbriyin demirik, təbriyə demirik. Təbrikin, baş vermir. Parkın, baş vermir. Baxın, tiyələyin, burada baş verir. Mexanikin, baş vermir. Yükün, baş vermir. Biliyin, baş verir. Türkün, olmur. Tankın, olmur. Köynəyin, olur. Demək, tiyələy, birik və köynək sözlərin çıxın, qalanını yazın. Çiçək, dipçək, ələk sözlərinə saitlə başlanan şəkil çağırtıraraq cümlədə işlədin. Məsələn, deyirəm ki, çiçəyin qoxusu ətrafa yayılmışdı. Ətrafa yayılmışdı. Üzr istəyirəm, yaxşı yaza bilmədim. Nəysə, yaza bilərsiniz ki, bura. Çiçəyin qoxusu ətrafa yayılmışdı. Qələm yaxşı yazmadı. Dipçək sözünə deyirsə ki, dipçəyə əkilən güllərin belə deyim də, əksəriyyəti qırmızı rəngdə idi. Dipçəyə yeyə çevriləcək. Dipçəyə əkilən çiçəyin qoxusu. Deyirsiniz ki, ələyin içində hələ də ələnməmiş un vardı. Cümlədə belə işlədə bilərsiniz. Hansı sözdə çıyı əvəzlənməsinin baş verdiyini əminliklə demək olar? Seçiminizi izah edin. Bu, biraz çətin sözdür. Baxın, çıyı əvəzlənməsini əminliklə deyir. Burada dəli sözü var dilimizdə, dəli adam kimi. Düzdür, dəli hal şəkildə, yönlü halda işlədəndə necə olur? Dəliyə. Y burada bitişdirici olur. Bir də var dəlik, dəlik deşik mənası var, dəlik. Buna da saitlə başına şəkil çağırtıranda dəliyə olur. Demək, bu həm bitişdirici ola bilər, həm də nə ola bilər? Dəlik sözündəki çı ola bilər. Bunu əminliklə deyə bilmərəm ki, mən burada dəlidən söhbət gedir, yoxsa dəlikdən söhbət gedir. Deyə bilmərəm. Çirpiyə sözünə baxıram. Deyirəm ki, çirpiyə bax, necə də, məsələn, çünçdə dayanmışdı. Necə də sakit çünçdə dayanmışdı. Çirpi, çirpi, heyvan. Çirpiyə bax, bu yı bitişdirici, ədə yönlü çal. Düzdür. Çirpi sözün köçüyü ədə yönlü çal, yı bitişdiricidir. Mən burada yını bitişdirici kimi bildim. Bir də deyirəm ki, çirpiyə, məsələn, dərman vurma, ya nə bilim, krem deməkdə nə deyək? Çirpi, insanın çirpiyi var, ha, çirpiç. Çirpiyə, məsələn, dərman tökdülər, belə, çirpiç. Çirpiç ismidir. Çirpiyə artıq olanda, ə şəkildisi artıranda mən bura çirpiyə olacaq. Yəni, burada çirpiçdir, gözümüzdəki çirpiç. Görürsünüz ya, həm birinci mənada mən onu bitişdirici kimi götürdüm, ikinci mənada söz kökü kimi götürdüm. Ona görə bu variantda olmaz. Kürəyə sözü, kürə. Kürə pişiririk, kürə. Kürə olur, yı bitişdirici, ədə yönlü cal. Bir də kürək, insanın kürəyi. Kürək. Plus ə, burada da yeyə çevriləcək. Ona görə bunu da deyə bilmərəm. Amma kürək sözü, dilimizdə külə sözü yoxdur. Axı, bax, kürə sözü var, çirpi sözü var, dəli sözü var. Rahat yolla belə tapa bilərsiniz. Baxın, rahat yolu budur. Dilimizdə kürə sözü var, çirpi sözü var, dəli sözü var. Amma külə sözü yoxdur. Dilimizdə külək sözü var, külək. Bunu da saitlə başına şəkil çağırtıranda olur küləyə. Yəni, rahatlıqla çı olub ki, dəqiq çıdı ki, bu yiyə çevrilibdir. Ona görə cavab olur A variantı. Amma digərlərində yıl elə bitişdiricidir. Bir halda yı bitişdiricidir, ikinci halda söz kökündəki çıdı yı ilə əvəz olunubdur. Başa düşdünüz, bir halda bitişdiricidir, bu BC, D-də. Digər hallarda çıyı əvəzlənməsidir. Amma küləyə sözündə elə bir halı var, o da külək sözüdür. Külək. Buna da ə artıranda çıyı əvəzlənməsi baş verir. İzahımız bu qədər. Ümid edirəm ki, aydın oldu sizə. Əgər bəyənsəniz, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi və paylaşmağı unutmayın. İnşallah izahlarımız davamlı olacaq. Sağ olun.